Yalan deyirsən. Yalan deyirsən. Get özü inanmam için. İnanmıram. Niye? Ne fərqi var? Esas odur ki deyiblər. Sən eləmsən. Şanas kim deyir bunu? Fəxri. İstəyirəm ailəmdən çox vaxt keçirəm. Həyatdır da. Bilmək olmaz bu həyatın işini. Baş üstə nə deyirəm ki? Sabah səhər gedərək kimi yaşam. Ona da baş üstə. Mənə başqa şirkətdə işləməyə dəvət eləyir. Yaxşı, nə deyirəm? Sən baxarsan Fəxri.